İndi şəkilə baxaq görək necə olub sonra. İnanır. Aha. Ayda, bu nə? Nə deyim, başa yıram əzizim. Ay, ay, ay Allah. Oy, nə gözəldir. Öpəcəm sizi. En azı, en azı maşallah. Əllərinizə sağlıq əzizim, bu nə? Dilara xanım, Dilara xanım, inanırsınız mənim böyük arzum idi. Mən sizi axtarırdım əslində Instagram'da və istəyirdim müraciət eləməyə ki, mənim heç olmasa ya ailəmin, ya mənim öz şəklim olsaydı. Bu inanılmaz bir şeydir. Ay, nə gözəl, həqiqətən. Bravo. Maşallah, maşallah. Maşallah. Bu nə belə gözəl də deyil amma. Sən daha gözəlsən, çox gözəlsən. Ay, bu nə mühtəşəmdir. Bu nə belə bir qıssa vaxtında, çünki bu şəkil köylülərdən deyil axı. Təzə, təzə çəkilib. Kim bilir, kim bilir necə gecələr. 3-4 gün qabaq sipariş alıb bizdən və işləyib. Oy da baş ayıram qardaşım. Ürək sözlərini, ürək sözlərini mən deməyim. Əlbəttə sevdiyim sənətçidir. Mən də sevə-sevə çəkdim. Ay maşallah. Çox ürəkdən minnətdaram. Ailənizə ən gözəl arzular arzu edirəm və bu əziyyət çəkmək üçün dərin təşəkkür. Dilara xanım. Aya, çox sağ ol. Möhtəşəm bir yer tutacaq mənim evimizdə inşallah. Çox sağ ol.